Salam dostlar, mən Səməd Ağayev və siz Kinobaz layihəsini izləyirsiniz. Bu gün sizə izlədiyim iki yeni komediya janrında çəkilən film haqqında məlumat verəcəm. Bunlar İki Mal və Milyonluq Quş filmləridir. Bu film iş axtarışında olan və imkanlı bir şəxsin evində dayə olaraq işə başlayan iki gənc haqqındadır. Uşağa dayəlik məsuliyyətini öz üzərinə götürən bu iki dostun diqqətsizliyi ucubatından uşaq qaçırılır və bu iki dost uşağı geri qaytarmağın yollarını axtarırlar. İndi isə filmi izlədiyim zaman məndə yaranan bəzi sual və təəssüratlarımı sizlərlə bölüşəcəm. Filmin əvvəli normal başlayır, amma Rəsulun obrazının yersiz zarafatları hər şeyi çorruyur. Dostlar qızları evə dəvət etmək üçün notebooku götürən zaman fonda səslənən musiqi, əgər yaddaşım məni aldatmırsa, YouTube-un müəllif hüquqları pozmadan istifadəyə icazə verdiyi musiqilərdən biri idi və belə bir musiqinin filmdə istifadə olunması ucuz görünürdü. Ümumiyyətlə, mən bu filmdə istifadə olunan mahnıları bəyənmədim. Filmdə Mənsurun oynadığı Qulam obrazı vannada çimərək mahnı oxuyur və məndə bir izləyici kimi sual yaranır. Mən bu kadrları niyə izləməliyəm? Axı bu kadrlarda gülməli və yaxud da maraqlı heç bir şey yoxdur. Növbəti sual, filmdə əmir adı ilə istifadə olunan söz oyunu nəyə lazım idi? Ümumiyyətlə, bizim yerli istehsalı filmlərdə bu formada ucuz söz oyunlarından niyə istifadə olunur? Axı bu gülməli deyil. Ya bəlkə mənə gülməli deyil, sizə gülməlidir. Mən həmişə filmlərdə tütün məmulatlarının istifadəsinin əleyhinə olmuşam ki, bu, bəzən istəmədən belə olsa, mənfi təbliğatdır. Və nəzərə alsaq ki, bu filmin yaş məhdudiyyəti 12+-dur, bu da film üçün böyük bir minus. Filmdə nə Mənsurun, nə də Rəsulun aktyorluğu, əgər bu aktyorluq idisə, məni bir izləyici kimi inandırmadı. Ümumiyyətlə, düşünürəm ki, bu filmin aktyor heyəti kifayət qədər zəif idi. Filmdə olan döyüş səhnələrinin quruluşu da uğurlu deyildi və əsasən klişə hərəkətlərdən ibarət idi. Filmdə istifadə olunan zarafatları da bəyənmədim. Mənim zövqümcə deyildi. Amma kinoteatrda məndən arxada əyləşən təxminən 50 yaşlarında qadın və təxminən 25 yaşlarında bir qız demək olar ki, film boyu istifadə olunan əksər zarafatlara gülürdülər. Ona görə düşünürəm ki, bu sadəcə olaraq zövq məsələsidir. Bütün dediklərimə baxmayaraq, filmdə bir məqam vardı ki, həqiqətən xoşuma gəldi. Bu da nə qədər kobud səslənsə də, zooparkda zibil qabı ola-ola zibili yerə atan insanların heyvanla müqayisə olunması idi. Mən bu filmi 10 ulduzdan 3 ulduza layiq görürəm. Və xatırlatmaq istəyirəm ki, film haqqında səsləndirdiyim fikirlər mənim izləyici olaraq film haqqında subyektiv fikirlərimdir. Так что incimin. İndi isə Azərbaycan və Türkiyənin birgə istehsalı olan Milyonluq Quş filmi haqqında. Bu filmdə polis tərəfindən axtarışda olan və qoruqdan çox qiymətli bir quşu oğurlayıb Dubaya uçmağa hazırlaşan Qəzənfərdən bəhs edilir. Qəzənfər gözlənilməz hadisələr nəticəsində Bakının prestijli otellərinin birində sözü kimi çalışan Haqqı ilə rastlaşır. Haqqı da Qəzənfəri dünya şöhrətli bir memar zənn edir. Filmdə baş verən hadisələr də bundan sonra start götürür. Bu film haqqında nə deyə bilərəm? Əvvəla bu filmdə hansı güclü bir konflikt yoxdur ki, onun həllini gözləyərək filmi sona qədər həyəcanla izləyəsin. Filmin gülüş payında olan yatırım daha çox təhqiramiz sözlərin türk dilində səsləndirilməsi üzərindədir. Amma İki Mal filmindən fərqli olaraq bu filmin aktyor heyəti güclü idi. Filmdə ən çox çəkiliş rakurslarını və məkanları bəyəndim. Yəni bu film xüsusi nə eləsə yadımda qalmadı. Mənim üçün sadəcə səbr edib sona qədər izləməli olduğum filmlərdən biri idi. Bu filmi isə 10 ulduzdan 4 ulduza layiq görürəm. Və bir daha xatırladıram ki, film haqqında səsləndirdiyim fikirlər mənim bir izləyici kimi film haqqında şəxsi və subyektiv fikirlərimdir. Sonda hamınıza YouTube kanalıma abunə olub, bildiriş düyməsini aktiv etməyi təklif edirəm. Xatırladım ki, Kinobaz layihəsinin Facebook və Instagram səhifəsini də bəyənərək, mütəmadi olaraq kino ilə bağlı paylaşımlarımdan xəbərdar ola bilərsiniz. Bugün isə bu qədər. Özünüzə yaxşı baxın. Hələlik. Adamlar ssenari yazır, sponsor tapır, film çəkir, montaj eləyir, təqdimat keçirir, pul qalanda hətta PR-a da pul ayırır. Sonra da gəlir mənim kimi bir adam, aşağı yuxarı 90 dəqiqə vaxtını və 5-6 manat pulunu ziyan edərək filmi izləyir və nə deyir? Deyir ki, film maraqsızdır, film maraqsızdır, film maraqsızdır. Belə də iş olar.